Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Bugün 50 nəfər Şuşa sakini şəhərin azad olunmasından sonra ilk dəfə öz doğma yurdlarını görmə imkanı kazanıblar. Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəliyi və Şuşa şəhəri Dövlət Qorxu İdarəsinin birgə təşkil etdiyi səfərdə ilk olaraq yaşlı nəslin nümayəndələri, Qarabağ qaziləri və şəhərin ziyalıları iştirak edib. Şuşa şəhəri Dövlət Qorxu İdarəsinin idarə heyətinin sədri Məftun Abbasov Şuşalıları salamlayaraq qeyd edib ki, bugün şəhərin tarixində önəmli gün kimi qalacaq. Əminəm ki, 29 illik həsrətdən sonra Şuşanı görmək sizin üçün böyük hadisədir. Prezident İlham Əliyevin dəmir yumruq əməliyyatı və ordumuzun şücaəti sayəsində azad olunan Şuşa şəhərinə qayıdan ilk sakinlər sizlər olmuşuz və müəyyən müddətdən sonra bütün Şuşa sakinləri öz doğma şəhərlərinə qayıda biləcəklər. Daha sonra Şuşa sakinləri Cıdır düzü, qala divarları, Gəncə qapısı, şəhərin simvolları olan və Ermənistan silahlı qüvvələrinin 1992-ci ildə Şuşanı işğal edərkən gülləbaran etdikləri Üzeyir Hacıbəyli, Xurşud Banun Atavan və Bülbülün heykəllərini yuxarı və aşağı Gövhərağa məscidlərini ziyarət ediblər. Səfərin sonunda sakinlər öz evlərini də ziyarət etmə imkanı qazanıblar. Milli Məclisin sabiq deputatı Rafael Cəbrayılovun cinayət işi üzrə növbəti məhkəmə iclası keçirilib. Proses Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əhməd Quliyevin sədrliyi ilə baş tutub. Prosesdə zərər çəkmiş ifadələr dinlənilib. Zərər çəkmişlər Rafael Cəbrayılova müxtəlif vaxtlarda pul verdiklərini, lakin sonuncunun pulu qaytarmadığını bildiriblər. Zərər çəkmiş Yusif Orucov deyib ki, o sabiq deputatla 2015-ci ildə onun avtomobilində görüşüb və şəxsən 100 min dollar pul verib. Digər zərər çəkmiş Şəfanəm Məmmədova 10 min dollar artıqlaması ilə pulu geri almaq şərti ilə Cəbrayılova 50 min dollar verdiyini deyib. Digər zərər çəkmiş Sənan Ağamirov isə bildirib ki, o sabiq deputata ümumilikdə 45 min dollar verib və həmin pulun 12 min dollarını geri ala bilməyib. Digər zərər çəkmiş Məlahət Qurbanova çıxışında sabiq deputata 561 min manat verdiyini və bu məbləğin 169 min manatını geri aldığını deyib. Rafael Cəbrayılov zərər çəkmişlərin ifadələrini rədd edərək onlardan pulları 2,5% ilə borc kimi aldığını və əksəriyyətini geri qaytardığını bildirib. Növbəti iclas sentyabrın 2-sinə təyin olunub. Azərbaycanda Aşura ilə əlaqədar qan vermə aksiyasına başlanılıb. Aksiya Qan Bankının paytaxtda və bölgələrdəki filiallarında ümumilikdə 9 nöqtədə təşkil olunub. Mərkəzi Qan Bankının müdiri Qumral Ələkbərova bildirib ki, ölkədə irsi qan xəstəliyindən əziyyət çəkən çox sayda insan var. Qan daimi ehtiyacdır və alınan qandan 42 gün ərzində istifadə edilməlidir. Qan preparatlarını başqa heç bir maddədən almaq mümkün olmadığından könüllü donorlara həmişə ehtiyac var. Hər donorun qanından 3 nəfər üçün qan komponenti hazırlanır və bu, 3 xəstənin həyatını xilas etmək deməkdir. Hazırda karantin rejimi qaydaları çərçivəsində aksiyamızı davam etdiririk. Qeyd edək ki, aksiya gün ərzində davam edəcək. Əlavə olaraq bildirək ki, Aşura hicri təqvimi ilə Məhərrəm ayının 10-cu günü qeyd olunur. Bu il Məhərrəm ayının 10-cu günü avqustun 19-una təsadüf edir. Mərkəz Seçki Komissiyasının bugün keçirilən iclasında Respublika üzrə dairə seçki komissiyalarının tərkibinin yenidən formalaşdırılması məsələsinə baxılıb. İclasa sədirliyi komissiyanın sədri Məzahir Pənahov edib. Müzakirələrdən sonra Respublika üzrə 125 dairə seçki komissiyasının tərkibinin yenidən formalaşdırılması barədə qərar qəbul edilib. Qeyd edək ki, seçki məcəlləsinə əsasən hər dairə seçki komissiyasının 9 üzvü olur. Azərbaycanın Cəbrayıl rayonu ərazisində Ermənistan ordusunun 6 hərbçisinin meydi tapılıb. Təxliyə edilən meydilərin kimliyi məhkəmə tibbi ekspertizasından sonra müəyyən ediləcək. Məlumata görə, Azərbaycanın işğaldan azad edilən ərazilərindən 2020-ci il noyabrın 10-undan sonra 1642 nəfərin meydi aşkarlanaraq Ermənistana təxliyə edilib. Xatırladaq ki, meydi tapılan hərbçilər 2-ci Qarabağ müharibəsi dövründə Azərbaycan ordusu tərəfindən məhv ediliblər.
Əfqanistanda hakimiyyəti ələ keçirmiş Taliban qruplaşması ölkədə vətəndaş müharibəsinin yaranmasına imkan verilməyəcəyini bəyan edib. Bu barədə qruplaşmanın nümayəndəsi Zəbiyu Allah Məcid danışıb. Yaranmış bütün problemləri dialoq yolu ilə həll edəcəyik. Əfqanistanda vətəndaş müharibəsinin yaranmasına imkan verilməyəcək deyə o bildirib. Rusiya dəfələrlə Bakı və İrəvana güc tətbiq etməkdən çəkinməyə, gərginliyi azaltmaq üçün istisnasız olaraq siyasi diplomatik vasitələrdən istifadə etməyə çağırıb. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bugün keçirdiyi briefingdə bildirib. Zaxarova bildirib ki, Rusiya sərhədlərin delimitasiyası və demarkasiyasına dair Azərbaycanla Ermənistan arasında danışıqların tezliklə başlamasına çağırır. O qeyd edib ki, Rusiya bu məsələdə lazımi məsləhət yardımı göstərməyə hazırdır. Biz əvvəlki kimi hesab edirik ki, sərhəddəki problemin uzunmüddətli həlli sərhədlərin delimitasiyası və demarkasiyası ilə bağlı danışıqlar prosesinə başlamaqdır. Biz bu prosesə lazımi məsləhət yardımı etməyə hazırıq, deyə o bildirib. Baş nazirin müavinlərinin iştirakı ilə üçtərəfli işçi qrupunun bu günlərdə Moskvada keçirilmiş iclasına toxunan Xarici İşlər Nazirliyi sözçüsü qeyd edib ki, tərəflər Cənubi Qafqazda nəqliyyat və təsərrüfat əlaqələrinin açılmasına yanaşmanın praktiki müzakirəsinə qayıtmağa nail olub. Qrup fəaliyyətini bərpa edib. Avqustun 17-sində Moskvada üçtərəfli işçi qrupunun iclası keçirilib. Biz məmnunluqla qeyd edirik ki, tərəflər Cənubi Qafqaz regionunda təsərrüfat və nəqliyyat əlaqələrinin açılmasına yanaşmaların praktiki müzakirəsinə qayıtmağa nail olublar, deyə Maria Zaxarova əlavə edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 20-sində Bakıda və Abşeron yarımadasında havanın əsasən dəyişkən buludlu olacağı və yağmursuz keçəcəyi gözlənilir. Şimal küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 22-25, gündüz 35-38 dərəcə isti, Bakıda gecə 23-25, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 30-35% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı və dolu düşəcəyi ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 34-39 dərəcə isti, dağlarda gecə 13-18, gündüz 24-29 dərəcə isti olacaq. Qeyd edək ki, avqustun 23-ü axşama dək Bakıda və Abşeron yarımadasında bürkülü isti hava şəraitinin davam edəcəyi, zəif cənub-şərq küləklərinin üstünlüyü təşkil edəcəyi və havanın maksimal temperaturunun 35-38, bəzi yerlərdə 40 dərəcəyə yaxın olacağı gözlənilir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.